Çinin cənubundakı Guandan əyalətində yerləşən zibil toplama və istismar məntəqəsində güclü yanğın baş verib. İlkin məlumatlara görə 9 nəfər ölüb. Hadisə fevralın 17-sində Sinyuan şəhərində qeydə alınıb. Yanğın zamanı daha bir nəfər xəsarət alıb. O xəstəxanaya yerləşdirilib, həyatı üçün təhlükə yoxdur. Hazırda hüquq mühafizə orqanlarının əməkdaşları yanğının səbəblərini araşdırırlar. Polis artıq ilk şübhəlilərin tutulduğunu bildirib.